Rusiya membelgorod vilayətinin kraivaronskiy rayonunda atəş təhlükəsi elan edilib. Bu barədə vilayətin Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Məlumatə görə nazirlik insanları evdə qalmağa və pəncərələrə yaxınlaşmamağa çağırıb. <laughs> Bu arada Rusiya müharibənin 752-ci günü üçün Ukrayna ordusundan itkilər haqqında məlumat yeniləyib. Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Yqıqanoshkenkovun sözlərinə görə, xüsusi əməliyyatın başladığı gündən indiyə qədər qarşı tərəfin 577 təyyarəsi, 269 helikopteri, 15681 pilotsuz uçan aparatı, 486 Zenit raket kompleksi, 15505 tank və digər zirehli texnikası məhv edilib. Bundan başqa, 1240 reaktiv yayılım atəş sistemi, 8425 artilleriya və minatan, 19829 xüsusi hərbi avtomobil texnikası sıradan çıxarılıb.